İranın nə əqidəsi, nə inancı, nə də inamı var. Burada oturanlar isə əqidəli, inanclı və inamlı insanlardır. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Siyavuş Novruzov deyib. O bildirib ki, deputat Fazil Mustafaya qarşı edilən terror aktını Azərbaycana qarşı törədilən terror kimi qiymətləndirir. Bu məsələ ilə bağlı öz mövqeyimizi açıq şəkildə ortaya qoymalıyıq. Həmin şəxslər bu terror faktı ilə bağlı gözümüzü qorxutmaq istəsələr də səhv edirlər. Bizim üzərimizə Sovet qoşunları gəlib 5 dəfə hakimiyyət çevrilişi etmək istəyiblər. Ulu Öndər Heydər Əliyevin yürütdüyü siyasətlə Azərbaycan xalqı rahat nəfəs alır. Heç də sevinməsinlər ki, bu kimi hərəkətlərlə nəyəsə nail ola biləcəklər. Biz öz əqidəmizlə prezidentin müsəlləh əskərləriyik. Siyavuş Novruzov qeyd edir ki, İranla sərhəddə İrana qarşı da vuruşa bilərik. İran dövlətin Naxçıvan ərazisinə yaxın yerlərə qoşun yığıb. Orada döyüşməyə də hazırıq. Qoy bilsinlər ki, Azərbaycan 90-cı ilin Azərbaycanı deyil. Bugün Azərbaycan güclü dövlətdir. Həmçinin güclü rəhbəri və komandası var. İranın əl altlarına da xəbərdarlıq edirəm ki, özlərini yığışdırsınlar. Qulaqlarını da açıb eşitsinlər ki, bizim də kifayət qədər gücümüz və qüvvətimiz var.